Hamı salam verirəm, mən Fuad İskəndirov. Deməli, YouTube-a yenidən qayıtdığım üçün xoşbəxtəm. Gəl, biraz fərqli başlayaq da, belə kameraya vurum, dıqş, davay. Başladıq, dıqş, 200 ədəd manatdıq. Eşq olsun, bax, taley gəl. Taley! Çək, çək, hamımızı kadra sal, yaxındırın. Birinci iPhone neçənci ildə istehsal olunub? 70-ci illərdən 80-ci illərə qədər. Olimpiada dedim, xan belədir. Bütün Azərbaycan 7 manatdır. Getdik. Zıqdış. Gəl. Salam belə ki. Mənim adım Fuad. Aydın. Mən sənə 1-dən 10-a qədər rəqəm seçmə şansı verirəm. Sən oradan bir rəqəm seçib mənə deyirsən. Mən öz qiymətimi seçirsən 5. Bir sənə bir dənə sual verəcəm. Alacaqsan məndən geri. O sualın cavabını düz tapsan, o pul qalır səndə 5 manat. Tapmasan da ki... Verərəm kamera çəkən. Hə, verərsə kamera çəkən cibinə əziyyət çəkir bayaqda, elə verərsə ona. Sualımıza keçək, razısan? 4-dür? Hə. Dəqiq sayıq, brad. 5-dür. Biz səhv eləmirik, brad, pulda. Olmadı ki. Hansı meyvənin çəyirdəyi içərisində deyil? Hansı meyvənin çəyirdəyi içərisində deyil? Bəli. Elə bir meyvə var yəni? Yaxşı fikirləşsən, taparsın. Nar. Çiyələk. Çiyələk cavabı düzgün cavabdır. 11-ci səhv elədim də, qurq qaytarım pulumuzu. Yox. Bilmirəm, pulacaq eləyiz. Ya, pulacaq eləmirəm, pulacaq eləmirəm. Çiyələk cavabını qardaşımız oradan... Elə sən yaxınlaşı budardın da, brad. Özün də bilirsən. Brad, halal xoşuyuz, o 5 manatı verərsən ona, elə dostuz, xərc deyərsiniz. Ya, video, ya, qardaşım, qulaq asla, o 5 manatı verərsən qardaşa da, o tapdı. Sən adınızı bir nə zəhmət olmasa? Elşən. Elşən dayı. Dayı deyə bilərəm də sizə, neçə yaşınız var? Var, deyə bilərsiniz, 56. Ay, maşallah, Allah uzun ömür versin. Elşən dayı, bizim baxdınız da yəqin ki, amma siz gördünüz də, indi ən yüksək rəqəmi deyəcəksiniz biz, amma yenə də oynayaq. 1-dən 10-a qədər rəqəm verirəm sizə. Ürəyiniz istəyən rəqəmi seçin, mənə bir dənə mikrofona burada deyin. 7. Ayda, axsaqal, bu gün hamı 7-ni seçib, ha? Bilsən nəcə, bir şey rəqəmdir. Müqəttəs, qurur rəqəmdir. Yaxşı, problem deyil. Hə, indi bir dənə sual verəcəm. O sualın cavabını düzgün tapsaz, o 7 manatı sizində. Tapmasaz, o 7 manatı sizdən alıram. Deyib külüb sağollaşırıq, udussaz əgər. Axsaqal, sən dünya görmüş adamsan, indi sənə bir dənə sual verim. 100 illik müharibə neçə il davam edib? Əlbəttə ki, 100 il davam edib da. 100 illik müharibə 100 il davam edib. Dəqiq. Bir əsr. Bir əsr. Bir əsr də fikirləşim, mən vaxt verəm. 100 illi müharibə, 100 il 354 gün. 100 il. Dayı, bir ildə neçə il var? Bir ildə bir il var. Yox, deyilsən ki, bir ildə 365 gün... Yox, sən nəsə dedin, beynim qarışdı, Allah haqqı. Dedim 365 gün. 365 gün nə qədə eləyir? Bir il. Mən sən sual verəm ki, 100 illik müharibə nə qədə davam eləyib? Bir il deyilsən, sən onda 99 ilini elə-belə yazıblar da, ora. Ha, yox, dur. Yox, hələ vermə də, deyəm, bir üçün dəyək. 100 illik müharibə, indi sən o günlə deyirsən, sən onu yerə vurma, bölüyə də. Yox, illə də, daha illə. 100 illik müharibə 100 il davam edib da. Gəl, belə eləyək, son nəticəvi dinən ürəyin istəyən rəqəmidə, yəni neçə fikrində nəticə, onu da dinən düzdürsə deyəcəm düzdür. Bir əsr. Çox heyif, o pulu sizdən geri alıram. Halal edin. Çünki yox, bu bir mərhələni qazanmışsınız, bir mərhələni qazanamadınız. Yəni, əziz tamaşaçılar, 7 matı qoyuram bu arxa cibimə. Elşən dayımızla da sağollaşıram. Şad oldum Elşən dayı. İnşallah yenə qabağıma çıxarsan, yenə yaxınlaşaram, danışarıq. Şad oldum. Eşq olsun. Sağ ol. Zıqdış. Salam belə ki. Adın zəhmət olsun. Adım Murat, Cahal. Cahal? Nə maraqlı adın var? Yedin qadın. Dəqiq 100% bilsə. Hə, Cahal, qardaşımızın adı Cahaldır. Bizim belə bir oyunumuz var. Xırda bir oyundur, kiçik bir oyun, balaca bir oyun. Oyuna girməyək, oldu, sağollaşırıq. Sənə 1-dən 10-a qədər rəqəm seçmə şansı verəcəm. O rəqəmlərdən birini seçib mənə deyərsin. Seçim deyim.
İndi bir dənə sual verəm. O sualın cavabını düzgün tapsan, nə qədər götürdün? 6 manat. O 6 manat qalır səndə. Tapmasan, o 6 manatı qaytarsan mənə. Okey. Azərbaycanın ən hündür zirvəsi haradır? Bazar düzü. Təbrik edirəm. Şad oldum səni tanıdığıma. Hüseyn, Murad. Tələbəsən sən? Hə, Türkiyədə oxuyuram. Bu nədir? 7 Türkiyə tələbə nədir bu? Oynamırsınız? Həkim oynayır. Murad oynayır. Murad qardaşım. 1-dən 10-a qədər rəqəm verirəm sənə. Ürəyin istəyən rəqəmi seç mənimlə. 7. O sualın cavabını düzgün tapsaz, bu 7 manat qalır sizdə. Okey? Razısınız? Tapmasaz, qaçıb eləmirsiniz. O 7 manatı verirsiniz mənə və mən də yavaş-yavaş sizinlə sağollaşıram, gedirəm. Çaldıran döyüşü nə vaxt olub? 1504-cü il. 1501. 3-cü şansı verirəm sənə. Tapdın, tapdın, tapmadın. 7 manatdan 50 vüz. Vaxtımız gəlir. Qadan alım tez elə. 1503 olsun. 1503. 1546 axırıncı. Və beləcə 7 manat öz cibimdə qalır. Zıqdış. 7. Qardaşım, mən şokam. Niyə? Çünki kimə yaxınlaşıram 7 deyir. Hə, hamı 7 deyir, brat. Təbrik edirəm. Sən 7 manat qazanmamısan hələ. Hələ qazanmamısan, gözlə. Titanika baxmısan da? Aha. O, senlə o, məkoşu. O, qızla oğlan zat, gəmi zat söhbət. Titanik filmi neçə dəfə Oscar mükafatını alıb? Bilmirəm, onu deyək ya, onu. Elə o da 7 olsun. Yaxşı fikirək. 3 dəfə. 3 dəfə? Axırıncı şansı verirəm sənə. Bir dənə dəqiq fikirləş cavabıdır. 3. 3? Əfsuslar olsun, o 7 manatı səndən geri alıram. Zıqdış. Salam, Meyk. Salam. Əleyküm salam. Özünüzü təqdim edərsiniz, zəhmət olmasın. Alya. Alya. Alya? Süsən. Süsən. Süsən, sümpül. O mahnı. Hə. İndi hansınızı oynamaq istəyir? 5-din. Nə? 7. İndi sual verəm sənə. Düz tapsan o 7 manat qalır səndə. Tapmasan o 7 manat səndən geri alıram. Razısansa başlayaq. Razıyam. O hansı bəstəkardır ki, musiqi bəstələməzdən əvvəl öz başını soyuq su ilə yuyurdu? Nə işlə məşğulsuz? Musiqiçiyəm. Bax, belə olur. Bu nə deyir? O yaman yerdə axşamladıq. Belə bir şeydir. Tez. Tez, tez. Əslində bilirdim, amma Azərbaycanlı deyil, xarici bəstəkardır. Operator işləyirsən, ha, oradan belə-belə. Yox, yox, o demir heç nə. Beethoven. Təbrik edirəm. Doğrudan. O 7 manat sizin halal xoşunuz olsun. Valla, valla. Zıqdış.